Neftçalanın xeyli sayda yaşayış məntəqəsi var ki, onlardan biri də Aşağı Surra kəndidir. Aşağı Surra kəndini digər yaşayış məntəqələrindən fərqləndirən xüsusi özəlliyi də var. Görəsən, bu kəndin özəlliyi nədir? Əməkdaşımız Təyyar Nəsirli bununla bağlı maraqlı araşdırma aparıb, süjeti izləyək. Neftçala rayonunun ən qədim yaşayış məskənlərindən biri olan Aşağı Surra kəndi Salyan-Neftçala avtomobil yolunun üzərində Kürçayının yaxınlığında yerləşir. Hazırda kənd əhalisi əkinçilik və heyvandarlıqla məşğul olmaqla öz alnının təri, halal zəhməti ilə ailəsini dolandırır. Bununla belə Aşağı Surra kəndini digər kəndlərdən fərqləndirən özəl cəhətlər də var. Aşağı Surra kəndində müxtəlif insanlar var ki, başqa kəndlərə baxanda bir qədər deyək ki, bu adamlarda heç imkan yoxdur, amma çox imkanlı adamlar deyirlər, amma təşəbbürlüdürlər. Tarixçilərin fikrincə, bütün bunlar xüsusilə surralıların əlləri ciblərində gəzməsi keçmişimizdən qalma ənənələrdir. Axı, ötən əsrin 20-ci illərinin ikinci 10 illiyinə kimi bu kənddə müxtəlif zümrənin bəyləri olub. Bir qrup adamlar da ki, həqiqətən də atababaları bəy olub, imkanlı adamlar olub, amma sonra yoxsullaşıblar, bəzilərdə çox təkəbbürlü olublar deyənə, loğu olublar deyənə bəy adlandırılıblar. Deyilənlərə görə torpağı, mülkiyyəti olmayanlar öz davranışlarına, hərəkətlərinə, cəmaat arasındakı münasibətlərinə görə bəy adlanırmış. Belə bəylərin sayı o zamanlar az olmayıb. Müxtəlif insanlar var, cəmiyyətdə xarakterdə heç kəs eyni ola bilməz. Təbii ki, Surrada quru bəylər olduğu kimi digər imkanlı bəylər də olubdur. O vaxtlar kasıb, lakin lovğa olan bəylər Surranın quru bəyləri adlanırmış. Nə qədər kasıb olsalar belə həmin bəylər öz qürurlarını itirməyib, eloba yanında özlərini sındırmayıblar. Hətta Surranın quru bəyləri kimi tanınan surrallar haqqında da lətifələr yaranaraq bugünümüzə qədər gəlib çıxıb. Deməli, biri kürdə boğulmuşmuş, deməli, orqan işçiləri yığılırlar, üstündən heç bir sənədiyyat çıxmır. İlər bu necə təyin eləyə, kimdir, kimlərdəndir? Şimdi bir nəfər bu əndən gəlir, deyir ki, mən təyin eləyərəm bu kimdir, deyir, haradan bilsən? Deyir ki, əli cibindədir. Ötən əsrin 20-ci illərin əvvəllərində yaranmış Surranın quru bəyləri adı bugün də el-oba arasında işlədilir. Hətta qonşu bölgələrin belə biri özündən razılıq, lovğalıq edəndə deyirlər ki, Surranın quru bəyləri kimi nə çəkirsən özünü. Hürü Əliyeva, Təyyar Nəsirli, Vüqar Qalibovlu, Spoys, Neftçala.